Ruslan bəy, Dünya Bankının açıqlamalarını, proqnozlarını səsləndirdik və yaxşılığa doğru dəyişib. Rasim düzdü, bəzi analizləri, təhlilləri apardı, neft amilini vurğuladı. Sizin fikirlərinizi eşidək. Bu yaxşılaşma nə ilə əlaqədardır? Məsələ bundan ibarətdir ki, biz 2020-ci ildə pandemiyayla bağlı olaraq, yəni ilin əvvəlindən başlayaraq müxtəlif, yəni sərtləşdirmə, məhdudlaşdırma tədbirləri həyata keçirdi. Və bu da istər-istəməz iqtisadiyyatın, yəni belə deyək ki, hərəkətliyini, o iqtisadi artım sürətini zəiflətdi. Hətta yəni biz bilirik ki, 2020-ci ildə, yəni ümumi daxili məhsulda azalmalarla da, yəni ili başa vurdu. Yəni artıq 2021-ci illə bağlı proqnozların ilin əvvəlinə nisbətən ilin sonunda dəyişməsinin bir neçə səbəbi var. Həm Dünya Bankı, həm o cümlədən Asiya İnkişaf Bankı və Beynəlxalq Valyuta Fondu bir sıra beynəlxalq maliyyə institutlarının ekspertləri tərəfindən, yəni ilin əvvəlinə bağlı verilmiş rəqəmlərdə sonuna doğru bu dəyişdiyin səbəblərini açıqda qeyd edə bilərik ki, 2021-ci ildə pandemiyayla bağlı, yəni sırf sərtləşmə və ya da yumşaldılma siyasətini əvvəlcədən, yəni tam təxmin etmək çətin idi. Çünki pandemiya şəraiti belədir ki, bu hər hansı bir siyasi və ya da iqtisadi qərardan daha çox epidemioloji bir qərardır. Yəni bu həkimlərin, mütəxəssislərin verəcəyi bir qərardır. Ona görə də burada iqtisadiyyat bir növ bu qərardan asılıydı. Və gördüyünüz kimi ölkədə həyata keçirilən vaksinasiya prosesi və vaksinasiyayla bağlı olaraq ilin sonuna doğru bu vaksinasiyanın da sərtləşdirilməsi ki, yəni hamı vaksin olmalıdır, qiymətlənməlidir. Və bunun nəticəsi həmçinin də ki, artıq 2021-ci ildə biz gördük ki, hökumət, yəni növbəti sərtləşmə, yəni tədbirlərinə getmədi, daha çox yumşaldırmalar və iqtisadi, yəni fəaliyyətin təmin olunmasına bağlı olaraq artıq, yəni ki, pandemiyanın belə deyək ki, şəraitinlə nəzərə alınmaqla da heç bir sərtləşmə həyata keçirilmədi. Bax bu və əksinə yumşaldırmalar artdı. Və bu yumşaldırmaların artması iqtisadiyyatın mövcud, yəni o inkişaf tempi ki var idi, onun bərpasına gətirib çıxarır. Əslində biz belə götürəndə, bugünlərin məsələsini deyək ki, ilin əvvəlində 2,2 faiz belə deyək ki, ətrafında proqnozlaşdırırsa, ilin sonunda 5 faiz yəni proqnozlaşdırırsa, bu belə deyək, pandemiyadan əvvəlki dövrə qayıdışdır. Yəni bir neçə ildən, müəyyən dövrdən sonra biz pandemiyadan əvvəlki 2019-cu ilin tam şəkildə o bərpasına doğru gedirik. Yəni belə deyək ki, biz yəni əslində bir keçən illə, yəni müqayisədə, yəni dövrlə müqayisədə bəli, bu bir artımdır. Amma iqtisadiyyat özünü oturuşmağa başlayır. Yəni halbuki əvvəlki vəziyyətinə qayıdır. Ona görə də burada biz böyük bir belə deyək, fərqi görmüş oluruq. Növbəti illərdə 3,1, 2,7 faiz olması artıq iqtisadi, yəni belə deyək ki, iqtisadiyyat özü ki oturanda, artıq yəni o pandemiyayla bağlı sərtləşdirmələr həyata keçirilməyəndə, o yumşalmalar genişlənəndə, artıq yəni öz fəaliyyəti dövründə normal bir iqtisadi inkişaf tempinə gəlib oturmuş oluruq. Təbii ki, bu illərin, yəni bu iqtisadi, yəni həmin bu belə deyək artımlarda təsir edən amillərdən biri də təbii dövlət investisiyalarının artmasıdır. Öz təsirini göstərir iqtisadiyyata. Və biz bilirik. İkincisi də ki, 2020-ci ildə bir sıra tədbirlər ki həyata keçirdi, o əvvəlki ildə belə deyək ki, ümumdaxili məhsul azalmasını biraz tormuzladı. Bu da nədən ibarət edir? Bilirsiniz ki, 2020-ci ildə, yəni aprel ayında, yəni qərarlar qəbul olundu, yəni iqtisadi fəaliyyətdən bağlı olaraq xüsusən də iqtisadiyyatın kreditləşdirilməsi, o cümlədən də belə deyək ki, müəssisələrin fəaliyyətində muzlu işçilərlə bağlı verilmiş qərarlar, bütün bunlar istər-istəməz təsir göstərir. Təbii ki, 2020-ci, birinci ildə də, yəni ki, neftin qiymətinin dünya bazarında artan templə inkişaf etməsi və burada istər-istəməz ölkənin daxil olan xarici valyutalarının səviyyəsinin artması da gətirir, təsir göstərir ki, bu da öz növbəsində rol oynayır. Amma başlıca, yəni bütün xırda, kiçik, bütün amilləri kənara qoysa,
Yani iqtisadiyyat sadəcə onlara, yəni ona heç bir məhdudiyyət qoyulmayanda və yumşaldılma genişlənəndə bu əvvəlki öz vəziyyətini bərpa etməyə başlayır. Hesab edirik ki, yəni, ekspertlər də bunu qeyd edirdi ki, peyvəndlənmənin səviyyəsi artdıqca bu da iqtisadiyyatı daxili məhsulun artmasına təsir göstərəcək. Biz həmin ölkələrin hamısında bunu müşahidə edirik.